Anan seninle gurur duyuyorum. Benim güzel balam. Ben seninle fəxr eləyirəm. Sen bizim başımızı uca tuttun. Xaliddin Veysli'nin babası 1941-45-ci iller, atası isə 1-ci Qarabağ müharibəsində iştirak ediblər. Həm bu fakt, həm də torpaqlarımızı azad görmək istəyi onun hərb sayəsini seçməsində mühüm rol oynayıb. Həqiqi hərbi xidməti başa vurduqdan sonra ordu sıralarında qalıb. Müddətdən artıq hərbi qulluqçu kimi xidmət edib. Vətən müharibəsi başlayanda çavuş kimi 13 illik təcrübəsi vardı. 2020-ci ilin sentyabrın 27-sində müharibə başladı. Xaliddin də getdilər döyüşə. Orada döyüşdülər. Vətən müharibəsində oktyabrın 26-sına kimi şərəfli döyüş yolu keçdi Xaliddin Veysli. Şücayəti və hərbi təcrübəsi ilə düşmənin həm canlı qüvvəsini, həm də texnikasını məhv etdi. Xaliddin hər döyüşdən çıxanda zəng vururdu. Torpaqlarımızın alınmasını sevinclə bizə danışırdı. Çox sevinirdi ki, işğal olunmuş torpaqları düşmənlərdən azad edirlər. Mən də bir şəhid yoldaşı olaraq yoldaşımdan fəxr edirəm. O döyüş yolunda çox qəhrəmancasına, igidlikcəsinə döyüşüb. Şəhid Xaliddin Veyslinin övladları da ömür boyu ataları ilə fəxr edəcəklər. Çünki torpaqlarımızın işğaldan azad olunmasında atalarının da xidməti var. Onlar bununla qürur duyurlar. Mən şəhid qızıyam, mən atamla fəxr edirəm ki, mənim qəhrəman atam var. Mən atamla fəxr edirəm. Kəfənin mal bayrağı, bükürda ana, bu gediş sonuncu gedişim olsun. Bağışla söz verdim, qayda bilmədim. Məlum, qoy təkir, vətən sağ olsun. Çavuş Xaliddin Veyslinin vətən qarşısındakı xidmətləri yüksək qiymətləndirilib. Respublika Prezidentinin sərəncamı ilə ölümündən sonra vətən uğrunda, döyüşdə fərqlənməyə görə, Füzulinin azad olunmasına görə medallar ilə təltif edilib. Al-Məmməd Nəbiyev, Ədiqə Mustafayeva, Röya Qarabağlı, ASTV Xəbər.